Salam hörmətli izləyicilər. Xalq TV-nin efirində zirvəyə gedən yol verilişində xoş gördük hər birinizi. Belə bir gözəl deyim var. 100 dəfə zirvəyə boylanmaqdansa, bir dəfə zirvədən baxmaq yaxşıdır. Zirvəyə gedən yolda sizin könlünüzü oxşamağa çalışacaq bugünkü qonaqlarımızla. Əziz tamaşaçılar, vaxtı itirmədən sizə qonaqlarımızı təqdim etmək istəyirik. Baş olub tökülmüşəm bu dünyanın başına. O da döndərib mənim baharımı qışına. Deyən Azərbaycan Yazıçılar Birliyinin üzvü, Gənc Türk Yazarlar Birliyinin üzvü, Prezident Təqaüdçüsü, Gənc Şairə Günay Həsənli. Hoş gəlmişsiniz. Gözəl səsə malik olan gənc istedadlı müğənni Nəcəf Nəcəfquluzadə. Ulu sənətimizi, sazımızı, sözümüzü sevərək yaşadan Azərbaycan Aşıqlar Birliyinin üzvü Aşıq Azər Fərmailoğlu. Hoş gəlmişsiniz. Hər biriniz xoş gəlmişsiniz. Əhval ruhiyyəmiz xoş olsun deyənə Aşıq Azər Fərmailoğlu'dan bir gözəl ifa dinləmək istəyirik. Çox sağ olun Azər bəy, ovqatınız sazı köklədiyiniz üçün. Sizi dünyaya yaradığınız zaman nə yeniliklər var onlardan danışın. Sənəti necə sevdiniz, necə gəldiniz? Buyurun. Çox sağ olun Günah xanım, mən ilk öncə sizə və sizin
Ümumiyyətlə təşəkkür edirəm. Xalq TV izləyicilərini salamlayıram. Mən bu televiziyanın rəhbərliyinə öz təşəkkürümü bildirirəm. Hidayət müəllimə can sağlığı arz edirəm. Onun gülərüz personalına təşəkkürümü bildirirəm ki, doğrudan da hər zaman gözəl verilişlər təqdim edirik. Silsilə verilişlərini izləmişik. Hidayət müəllimin indidən yox, Hidayət müəllim çoxdan verilişlərin hazırlayıcısı olur, rəhbəri olur, gelincələri. Amma bugün yenə də xalq üçün yaradır, xalq üçün çalışır. Hidayət müəllimə mən öz təşəkkürümü bildirirəm buradan efir vasitəsilə. Və çox sağ olun ki, dəvət edin. Xoş gəlmiş. Mən bir daha o zirvəni fəth eləməyi bacaram. İnsanın qüvvəti ondadır ki, zirvəni fəth eləməyi. Elə mən də ilk kifamla istədim ki, İlçəngi Çoroğlu ilə o zirvəni fəth edək ki, Çoroğlu həmişə zirvədə dolanır, zirvədə gəlir. Çənli bel oylağı olan Qoç Çoroğlunun Cəngi Çoroğlusu ilə başladıq məclisimizi, bu verilişimizi. Bu gözəl gündə bir daha burada olan qonaqlar da salam edirəm, xoş gəlmişsiniz. Mən sağlığı arz edirəm və sizinlə tanış olmaq çox şadam. Sazı sevmək deyəndə ki, bizim eldə, obada, qərb bölgəsində sazı sevməyən yoxdur. Saz bizim damarımızda, qanımızdadır. Uca dağların əzəmətli, yuvarlı dağların qoyunda boya başa satmış hər bir evlad sözsüz ki, sazın, sözün vurğunudur, şeirin, şeiriyyatın, poeziyanın vurğunudur. O cümlədən də mənim bu sənətə gəlməyimdə bilavəsdə mənim ustadım, böyük sənətkar xalqımızın sevimlisi Ümumi İttifaq esseri lariyyatının lariyyatı olmuş Aşıq Səhət Pənahov mənim ustadım. Onun səsinin elzasikarlığı mənim bu sənətə gəlir. Və onun sənəsində, avazında, tazında mən bu aşıq sənətini sevmişəm ki, mən bunun davamısı olmaq istəmişəm. Yenə də istəyirəm, çalışıram inşallah. Nə dərəcədə sonluq onu xalq göstərəcək, xalqın gözü tərəzidir, xalq özü harada olsa dəyərləndirəcək, qiymətləndirəcək. Mən öncədən deyə bilmərəm ki, mən bu sənəti belə yaşatmışam, belə eləmişəm, yox. Nə eləmişəmsə, az eləmişəm. Hələ çalışıram ki, bundan da yüksəklərə, bu dağın ətəyinə ayaq qoymuşsansa, bunun zirvəsinə çatmağa özündə cürət, cəsarət tapın. Mən də çalışacağım ki, inşallah o cəsarəti özündə tapın və aşıq sənətinin daim qədim olması uğrunda öz varlığımdan, canımdan qalmaq edir. Dədəl Əsgər deyirdi ki, silah sual qabaqdadır, nə damaqdır dünyada. Kəlimə-i şəhadət lazımdır, ölən vaxtı dünyada. Tut orucun, qıl namazın, şükrə ilə Allaha gül olma dünya malına qalacaq. Yalan deyib qeybət etmə, rəhmin gəlsin canına. Öz-özünə fəxirlənib, baxma şöhrət şanına. Əzrail əlində çəngəl gələcək yanına, qəzəbindən gülürəm. Olacaq. Şəhirlikdə can çürütdün, hər güz ustad olmadın. Nəfs öldürdün, düz dolandın, dostumdan yad olmadın. Hələ əskərəm bu cahanda, ölüncə şad olmadın. Fələh mənə dostlarımla, Qarabağ dünyada. Şəhirlikdə can çürütdün, hər güz ustad olmadın deyən dədə Əl Əsgərin sazının sözünü, avazını, onun şeirini, şeiriyyatını bugün az da olsa xalqımıza çatdırmağı bacarıqsa, nə xoş. Mən bu gün üçün ən böyük xoşbəxtliyimə görə Allahdan minnətdaram. Mən bunu özümü xoşbəxt sanıram ki, mən az da olsa bu xalqın sevgisini qazanmışam. Sağ olsun, sevənlərim də çox böyük ifamı da, sənətimi də, sazımı da, sözümü də. Hərdən-hərdən deyirlər ki, bəlkə yaradcılığın. Yaradcılıq odur ki, nəsə yazasan, yaradasan, özgənin şeirini oxumaq başqadır, öz yaradılığını oxumaq tamam başqadır. O da məndə hərdən-hərdən olur, görürsən ki, düzdür. O qədər şeir yazmaq qabiliyyətim olmasa da, birdən görürsən, qəlbim dolur, qubarlanır, dövrələn vaxtlarında olur ki, bəzi şeirlərim olur. İnşallah hələ ki, o zirvəyə çatmamışıq ki, öz şeirimizi oxuyaq. İnşallah, oxuyarsınız. Nəsib olar, inşallah elə birinci sizin verişinizi oxuyaq. İnşallah, sağ olun olsun. Bir şey qeyd edeyim, siz qeyd etdiniz, ustadın adını çəkdiniz, ustadın səyadını, biz də onu efir vasitəsindən salamlayırıq böyük ustadımızı.
bir zirvə vardı, saz zirvəsi, sonra sizin üçün səyahət zirvəsi və inşallah gələcəkdə də deyəcək Azər zirvəsi. Sizə bu zirvəyə doğru gedən yolda uğurlar arzulayırıq. Allah i̇nşallah. Səsinizi, avazınızı qorusun. İnşallah, qismət olsa. Əlbəttə ki, mənim burada da maşıq səyahət fəna ol. Ümumiyyətcə, nəinki gələn oldu, saz sevərlərdə, saz olan hər bir yerdə məşləbdir. Maşıq səyahət məşləbi, maşıq səyahətin avazı, dəstəyinin öz dəstəyi, səyahət səyahət. Allah bütün ustalarımızı qorusun. Nəcəb bəy, xoş gəlmisiniz. Bilirsiniz ki, bu sənətə sözünü demiş sənətkarlar var. Və siz bu sənətə necə gəldiniz? Yəni, yəqin ki, bəlli bir səbəb və şərait olub ki, bu sənətə gəlməkdə yəni çətinliyiniz olub. Xoş gördük hər kəsi. Mən də Xalq TV, TV-də yayınlanan zirvələrə gedən yol verilişin tamaşaçılarını başda rəhbəri olmaqla bütün əməkdaşlarını salamlayıram. Qaldı suala keçirdim, belə ifadə edim ki, çətinliklər təbii ki olub, yəni ilk vaxt uşaq vaxtlarımdan dövlət uşaqlarımın arasında çalışmışam, salist olaraq və muğamdan təhsil almışam, Zabit Nəbizadədən, gözəl ustadımız. Ondan sonra Bülbadın Orta İxtisas Musiqi Məktəbinə daxil olmuşam, orada da rəhmətli Axın Abdullayevlə muğam dərsini 11 ili bitirmişəm. Və sonra bəstəkar Nalə Mirməmməli ilə 3 ilə yaxın Səmum qrupunda çalışmışam və hal-hazırda il yarım ki solo ifadəm. Sizdən bir gözəl ifa dinləmək yerinə düşərdi. Bulutlar ağlar, məni yandırıb yaxar Həsrətdən ölsəm də belə, mən qış oldum sən bahar Göydə bulutlar ağlar, məni yandırıb yaxar Həsrətdən ölsəm də belə, mən qış oldum sənsə bahar Söz verdim ki, unudacam, xəyallardan oyanacam Söz verdim ki, heç bir zaman qəlbimə vurmaram yara Söz verdim ki, unudacam, xəyallardan oyanacam Söz verdim ki, heç bir zaman qəlbimə vurmaram yara Sən mənə kədər Payız gəldi ömrümə Yağış yağdı könlümə Sənə inandığım qədər Gətirdi sən mənə kədər Söz verdim ki, unudacam Xəyallardan oyanacam Söz verdim ki, heç bir zaman Qəlbimə vurmaram yara Söz verdim ki, unudacam Xəyallardan Bir zaman qəlbimə vurmaram yara Söz verdim ki, heç bir zaman qəlbimə vurmaram yara Söz verdim ki, unudacam, xəyallardan oyanacam Söz verdim ki, heç bir zaman qəlbimə vurmaram yara Xoş gəlmişsiniz Günay xanım
sizin yaradıcılığınızla tanışdığım var. Son dövrdə olan yeniliklərinizi izləyirəm. Əvvəlcədən sizi təbrik edirəm. Eşq haqqı adlı kitabınızla oxucuların görüşünə gəldiniz. Təbii ki, şeirlərinizə mütləq dinləyəcək. Amma sizə belə bir sual vermək istəyirəm. Eşqin haqqı ödənilirmi? Ödənilirsə, bu hansı formada mümkündür? Buyurun. Çox sağ olun, Günay xanım. Dəvətiniz üçün təşəkkür edirəm. Televiziyanın rəhbərliyinə, hər birinizə, əməyə keçən hər kəsə öz minnətdarlığımı bildirirəm. Deməli, sizin sualınıza gəldikdə isə bunu deyə bilərəm ki, eşq haqqı, eşq ilahi bir eşqdir. Və ilahi eşqin haqqı heç vaxt ödənilə bilməz. Bəli. Bəs niyə eşq haqqı kitabına? Kitabın adının eşq haqqı olması, deməli, kitabın rəssamı olan dünyaca məşhur rəssam Nəvai Mətinin kitabın rəssamıdır və onun ideyasıdır kitabın adı. Yəni, o bu adı seçdi, mən də çox bəyəndim, sevə-sevə öz kitabıma verdim. Nə gözəl, indi o eşq haqqının canlı olaraq şahid olaq. Onlar sizdən şeirlər alaq. Buyurun, dinləyəksin. Bu şeirimin adı Axtarırdı. İlk olaraq istəyirəm bu şeiri oxuyum. Buyurun. Dənizə atılan daşa dönmüşəm. Bir ömür axtarsan, tapa bilməzsən. Tapsan da sən məni neynəyəcəksən, mən özüm-özümü tapa bilməzsən. Dilim qıfıl vurub lal hisslərimə, bir açar sözünü tapa bilmirəm. Tapsan da sən məni neynəyəcəksən? Dili lal, gözü kör, ağılı dəmdəm, söylə beləsini neynəyəcəksən? Dərddən manqurtlaşıb, xəyalı hərdəm, elə hey itirir, axtarır hərdəm. O nəyi axtarır, niyə axtarır, o kimi axtarır? Nədən axtarır? Əbədi dünyaya gedən axtarır bir tabut salamı göndərmək üçün. Söylə beləsini neynəyəcəksən, yerin göbəyini tapıb kəsəcək, vaxtsız anasından ayırmaq üçün. Qarın qulu olub ürək yeyəcək, ürəyinin dərdi. Azdı deyəsən, dərdinin qarnını doyurmaq üçün. O ki, dərdlərinin yurd anasıdır, istəməz balası acından ölə. Axtarır, axtarır, o dərd axtarır. Dərdinin qarnını doyurmaq üçün. Söylə beləsini neynəyəcəksən, o ki, sevincini yellərə verib, bəzəhli, düzəhli dərdi axtarır. Dərdinin gözünü doyurmaq üçün. Nə gözəl, xarş edirəm bu abu-havanı pozmayaq, davamlı yenidən davam edin. Başüstə Günay xanım. Sizin özünüzə xoş olan, yəni bizim dinləyəcəyimiz şeylərinizdən buyurun, hansını istəyirsiniz, seçə bilərsiniz. Xoş olar bizim üçün dinləmək. Günay xanım, bəlkə siz də qoşulasınız. Olar, buyurun. Çox gözəl olar. Bilmirəm, haradayam. Hara gedirəm? Ayağım başımı çəkib aparır, yollar ərşə çıxır ayağım altdan, bir ucu göylərə çəkilib gedir, biri də cismimdən oğurluq edib, canımı ağzımdan dartıb çıxarır. Yollar uzandıqca ömür qısalır, uzanan yolların yolunu kəsək, hərdən ilan olur, çalır yollar. Amansız yolların qolunu kəsək, əyrilir, qıvrılır, sürünüb gedir. Əylən yolların yolunu kəsək. Bilmirəm, hardayam, hara gedirəm. Ayağım başımı çəkib aparır, bir sual yaranır. Beynimdə bu an. Başım bədənimi aparmalı ikən, ayağım başımı çəkib aparır. Nə gözəl, Günay xanım. Firuzə xanım, mənim gözəl həmkarım, məsləhət bildik, mən də qoşulum. Təbii ki, Günay xanımla biz adaşıq, amma üslub fərqimiz var. Ona görə mən saz olmayanda şeir deyə bilmirəm. Azər müəllimdən xahiş edəcəm, müşahidə eləsin, bilin də mən deyib. Buyurun.
istəmirəm bu dünyanın malını. Şad yaşayım, təki canım sağ olsun. Çəkənmərəm çətin qeyri qalını. Adım sanım, zirvə olsun, dağ olsun. Çox var dövlət, söz yanında az mənə. Xoşbəxtəm ki, qış görünür, yaz mənə. Nəğmə desin, bir sədəfli saz mənə. Zəngin saray istəmirəm, bağ olsun. Həyat görünməsin baha gözümdə. Bəzən cənnət ola kaha gözümdə. Nifrət bəsləməyəm şaha gözümdə. Mərd bir qulun, şah bildiyim çağ olsun. Suskun baxış, üsyan edər, səs edər. Günay Reyhan, onu sevən kəs edər. Gül dəhandan gələn sözlər bəs edər. Ərqi yoxdur, buxaq billur, ağ olsun. Var olun, Aysa. Cileyindən azındı talihdən vaxtdan, vədədən zamandan, devrandan vaxtdan. Taxtın nə vecinə ki, sən düşdün taxtdan, başqası çıxacaq, taxtana var ki. Daldan uğursuz əsən küləkdən, astarı şeytandan, üzüm mələkdən, keçir şadaradan, ələ ələkdən, bəhmanın sözündən. Haqda nə var ki, əlində qılıncım olsa da anında səbrim olsun. Sözlərimə sələhət saxla dinəndə səbrim olsun. Çəkcil olun havalanar, sən yatar olmana. Hər cayının köhlərini kimindir nar, düşəndə səbrim olsun. Qoca dünya göz götürdü, talihindən. Dağlara bax, həm dumandı, həm çiskindi, həm dəhsən. Yan amərdin, yan adanın, yan nakəsin əli ilə ocağına su səpirsən, sönəndə səbir olsun. Vətən oğlu ibtidası oddur, sudur dünyanın. Əyil ana torpağı öpdü, sonu budur dünyanın. Alçalmaq da, uzalmaq da. Qanunudur dünyanın, bəxtin quşu göydən yerə, enəndə səbir olur. Sazın səsi gəlirsə təbii ki, o dağlar, o cənnət məkan yadımıza düşür. Deyirəm, bəlkə bir dağlara köhlənək. Mehman olaq bircə günlük istəsən, bilirsən ki, yaz vaxtıdır dağların. Çəmən çiçək, dil açacaq səsləsən, qələm götür, yaz vaxtıdır dağların. Yamacı min rəngdə qırmızı, sarı, payıza dönəndə bol olar barı. Başında duvağa bənzər ağ qarı, ədalıdır, naz vaxtıdır dağların. Məskən salar, cənnət sanar qonaqlar. Gəl-gəl deyər, hər obalar, oymaqlar. Avazınla həmahəngdir bulaqlar. Aşıq dostum, saz vaxtıdır dağların. Aşıq dostum, saz vaxtıdır dağların. Yes.
Qoy hələ özünə bir gün ağlasın. Bu günlər su kimi axıb gedəcək. Onu bilmək olmaz 50 il, 100 il, ömür yaşanır. Şairlər çəkəcək söz qılıncını. Gözəllər çəkəcək göz qılıncını. Bulutlar çəkəcək öz qılıncını, şimşək bir dəfə axıb gedəcək. Həlloğlu yazır ki, ötüb ömrüm köçü çata bilmirəm. Al məni qoynuna layla delayla. Özgə laylasına, ey zalim, ey zalim, yata bilmirəm, al məni qoynuna, layla, layla de layla. Bir layla de, yolla gedən dayansın. Bir layla de, axar sular dayansın. Bir layla de yatmış baxdı boyansın, al məni boynuna layla, layla de layla. Nazər bəy, təşəkkür edir. Xəlil oğlu dayanıb yollarımızda. Belə şirin qeyli qallarımızda. Qapansın gözlərim, qollarımızda. Al məni qoynuna, layladır. Layladır. Var olun, təşəkkür edirəm Azər bəy. Verilişimiz başlayan kimi ovqatımızı müsbət auraya kökləyən Azər Fərmaylı oğlundan bir gözəl ifa istəyəcəm. Təbii ki, bu ovqatın davamı olaraq. Buyurun. İnşallah. Yağış yağmur yaz bulur, göydəki bəyaz bulur. Götür nana yağız bulut, ver gedənə yarıma. Götür nana yağız bulut, ver gedənə yarıma. Yağış yağmur yaz bulur, göydəki bəyaz bulur. Götür nana yağız bulut, ver
ver gedəndə yarıma, götür nama yaz bulut ver gedəndə yarıma. Əsmə qəzəbli külək yaxan bağlıdır qərsək, hey hey qalıq dərtli mürək ver gedəndə yarıma. Əsmə qəzəbli külək yaxan bağlıdır qərsək, hey hey qalıq dərtli mürək ver gedəndə yarıma. Tək qalıb dərdli mürək, ver gedəndə yarıma. Götür namə yaz bulud, ver gedəndə yarıma. Tək qalıb dərdli mürək, ver gedəndə yarıma. Götür namə yaz bulud, ver gedəndə yarıma. Tək qalıb dərdli mürək, ver gedəndə yarıma. Ver gedəndə yarıma, qurlanar qalansalar, ver gedəndə yarıma. Sınmış gönlüm kimalar, uzaq düşsə saralar, qurlanar qalansalar, ver gedəndə yarıma. Qurlanar qalansalar, ver gedəndə yarıma. Əsmə qəzəbli külək yaxan bağlıdır qərsək, hey hey qalıq dərdli mürək ver gedəndə yarıma. Əsmə qəzəbli külək yaxan bağlıdır qərsək, hey hey qalıq dərdli mürək ver gedəndə yarıma. Tək qalıb dərdli mürək, ver gedəndə yarıma. Götür namə yaz bulud, ver gedəndə yarıma. Tək qalıb dərdli mürək, ver gedəndə yarıma. Götür namə yaz bulud, ver gedəndə yarıma. Tək qalıb dərdli mürək, ver gedəndə yarıma. Götür namə yaz bulud, ver gedəndə yarıma. Günay xanım, elə bu məqamda sizdən bir şeir dinləmək istəyirik. Buyurun. Yağış yağır üstümə. Bu yağan yağışdımı? Bəlkə günahlarımdır, səmadan axıb gəlir. Bəlkə edəcəyim günahı əvvəlcədən görüb o yumaq üçün tələsir. Bu yağan yağışdı mı? Göz yaşımdı deyəsən, bir zaman buxar olub çəkilmişdi göylərə. Göz yaşı axıtdığım o dərdli günlərimi xatırlatmağa gəlir. Damcısını döndərib kiçik köz parçasına, qığılcıma bənd olan mənim heysiz cismimi alovlatmağa gəlir. Yağış yağış. Hər damlası dəlib keçir bədənimi, güllələnən adam kimi çırpınıram, can verirəm. Canı mənə Tanrı verib, mən yağışa can verirəm. Mən yağışa can verirəm. Teşəkkür edirəm. Çox sağ olun Günay xan. Nəcəf bəy, bəllidir ki, bir sənətkar mütləq şəkildə digər bir sənətkardan bəhrələnir. Və o fonda o da özünün idealını formalaşdırır. Yəni, bu sənətdə bir ideal olur. Hansı sənət olmasına nasıl olmayaraq? Sizin bu sənətdə idealınız kimi olub? Buyurun. Ümumi götürəndə yoxsa? Ümumiyyətcə, yəni, hər bir ümumiyyətcə şair olsun, aşıq olsun və yaxud da istirada oxuyan olsun, kim olsa, yəni, bir idealı olur. Yəni, müəyyən mənada bir yaş dövründə özünü ona bənzədir, sonra artıq öz yolunu tapır. Yəni, o mənada ümumilikdə idealınız kimi olub? Əslində, istəyirəm səmimi cavab edin. Buyurun. Olmayıb, yəni, tam etiraf edirəm. Amma ki, belə, məndə, bildiniz ki, bayaq qeyd edirəm, muğamı qutarmışam, amma muğamı özümə görə, bildiyimi yetərincə, düzdür, öyrənirəm, amma tam müəzzin edirəm. Keçdim, yəni, estradı. Yönətdim estradı. Estradı belə, tam açıq etiraf eləsəm, türk musikisindən, yəni, indi hal-hazırda, Rəhmədə ki, Parınkov sarar daha çoxdur, çünki o mənim
Həqiqətən də o 90-cı illərdən bayaqdan sonra ki, mən o illəri görmüşəm. Uşaq olmuşam, amma o musiqilərini eşitmişəm. Sadəcə olaraq deməzdim, idealımdır. Sadəcə olaraq daha çox onun musiqilərini qulaqdan. Türk musiqi, pop musiqi. Bəli. Bəli. Laf gözəl. İndi canlı olaraq, yəni dinlədiklərinizdən və yaxud da özünüzün ucuzluğunuz birizdən nələr qazandığınızı dinləmək istəyirik. Sizdən biri falmaq yerinə düşərdi. Buyurun. Olsun, böyük məmnuniyyətlə. Mən qeyd edeyim, bayaq ki, oxuduğum musiqinin sözləri və musiqi Arzu Abbasovaya aiddir. İndi oxuyacağım musiqisə sözləri Elmir Qərarbəyli, musiqisə Eyvaz Nağıyev, səni gözləyirəm. Nə gözəl, buyurun. Sənsiz xoşdur, qayıtmaq istəsən, bil ki, ürəyim boşdur. Sənli xatirələr, yenə sənsiz xoşdur, qayıtmaq istəsən, bil ki, ürəyim boşdur. Sən getdin gülüm, sən gedəndən yola izləyirəm, gəl al həsrəti yap, al bu dərdi, səni gözləyirəm. Sən getdin gülüm, sən gedəndən yolu izləyirəm, gəl al həsrəti yar, al bu dərdi, səni gözləyirəm. Çox sağ olun, Nəcəf bəy. Təşəkkür edirik bu gözəl ifanız üçün. Mən sizə təşəkkür edirəm. Sizin rəhbərliyə və əməkdaşlara sağ olun. Uğurlar sizə sənətinizdə. Təşəkkürlər, sağ olun. Günay xanım, hər bir şairin yaradıcılığında bir xətt olur ki, o daha üstün olur. Bu məhəbbət də ola bilər vətənpərvərlikdə. Bəs sizin yaradıcılığınızın ana xətti hansı mövzunu təşkil edir? Deməli, xanım, yaradıcılığımın əsas mövzusu bütün mövzulara yer vermişəm mən. Yəni bütün mövzularda şeirlərim var. Amma əsas xətt dünyəvi şeirlər, dünyəvi mövzu, bəşəri mövzular. Bunlar daha çox yer alır. Onda sizdən gözəl bir şey dinləyək. Elə yerinə düşər iki dünya şeirini istəyirəm deyim.
Buyurun. Hətta yeganə əzbər bildiyim şeirimdir. Neçə yüz şeirin içərisindən, yüzlərlə şeir içərisindən bir dənəsi sadəcə bunu əzbər bilirəm. Çevirəcəm oxunu. Tərs dönəcək bu dünya. Enişdən başlayacaq çayların axarı. Yoxuşa tüpürəcək. İnsan qoca doğulub, körpələşib öləcək. Məzlumu tapdalayan, şux olan qamətin də ahımdan büküləcək. Lazımsız kağız kimi səni ovub bükəcəm, ovcumun içi boyda olacaqsan, adınya. Oynadacam əlimdə səni oyuncaq kimi, balaca top eləyib atıb tutacam səni. Məni illər uzunu atıb tutduğun kimi. Bəzən də atıb məni tutmağı unudurdum. Elə möhkəm dəyirdim yerlərin göyüzünə. İndi atıram səni. Yalvar, yıxıl dizimə, yıxıl dizimə. Günay xanım, təşəkkür edirəm. Çox sağ olun, uğurlar sizə. Siz sağ olun, mən sizə minnətdaram. Həm dəvət üçün, həm bu gözəl insanlarla tanış oldum. Buna vəsilə yaratdığınız üçün minnətdaram sizə. Dəyərli qonaqlarımız, çox təəssüf ki, zaman öz sözünü deyir. Xoş oldu sizinlə həm söhbət olmaq. Sonda qonaqlarımızın yəqin ki, ürək sözləri var. Günay xanım, elə sizdən başlayaq. Əslində, mən bayaq dedim son sözümü. Bir daha təşəkkürlər. Çox sağ olun dəvət üçün. Qonaqlarımızı da minnətdarlığımı bildirirəm. Gəldilər və gözəl səsləri ilə bizləri sevindirdilər. Siz sağ olun, dəvətimizi qəbul edib gəldiyinizə görə. Mən də öz təşəkkürümü bir daha bildirirəm və verilişimizin xeyirli uğurlu olmağını arzu edirəm. Çox sağ olun. Davamlı olsun inşallah və bir daha təşəkkür. Çox sağ olun. Bir daha mən qeyd etmək istəyirəm ki, uzun ömürlü olsun, gözəl verilişiniz zirvəyə doğru addımlasın, daim iri addımlarla inşallah o zirvəni fəth edəyəsiniz. Allah İdayət müəllimə bir daha can sağlığı versin. Mən dəli təşəkkürümü bildirəm onun bu gözəl kollektivinə. O kamera arxasında bizi tarixlərin yaddaşı ilə qızıl hərflərlə köçürən Əfqan qardaşımız çox sağ olsun. Əfqana minnətdarım. Çox sağ olun. Hər birinizə təşəkkür edirəm. Günay xanım sizin başda olmaqla. Günay xanım sağ olun. Bir daha qeyd etmək istəyirəm ki, doğrudan da bu gözəl Şairə xanım, Günay xanımla da tanış olmağımıza çox şad oldum. Qardaşımız Nəcəf bəylə. Bizim deyiləsi sözlərimiz çoxdur, təşəkkürlərimiz çoxdur. Ürəyimizdən nələr keçir, heç kim bilmir, amma onu sözünə ifadə eləmək mümkün deyil. Ürəyimizdə olan bütün sevincilərimizin hər birisi sizlərin olsun. Sevincinizə şərik, alqışlayırıq sizləri, sizlərə can sağlar. Çox sağ olun, hər üçünüz dəvətimizi qəbul edib gəldiyinizə görə. Verilişimizin sponsorundan danışmaq istəyirəm sizə. Gədəbəy dağlarından süzülüb Bakıya gələn süfrələrimizin bəzəyi olan Slavyanka sularıdır. Slavyanka sularının rəhbərliyinə öz minnətdarlığımızı bildiririk. Bəli, dəyərli izləyicilərimiz, ömrümüzə yazılan gözəl bir xoş günün də sonuna gəldik. Necə deyərlər, hər son bir başlanğıcdır. Yeni qonaqlarımızla, musiqilərimizlə sizin görüşünüzə gəlmək ümidi ilə günəş üfüqlərdən doğan anında, nəğmə çırpınanda, gül dodağında. Elə görərsən ki, oldum yanında, gözlə gələcəyəm, gözlə qadası. Bizi gözləyin. Sonda isə Azər Fərmaylıoğlu'ndan bir fa dinləyəcəyik. Haqqı
sınanır. Elə sınağın ilqarı Cədə bəyin dədin hara Yani qadın alır. Deyirəm zirveye gedən yolda cəngi şoroğlu ilə başladı. Misri ilə yekunlaşdıraq. Gəl haqqı axtaraq, gəl haqqı gəzək, zəkisinam yazır. Alimlər diyarı Gədəbəydədir. Mənliklər çatında darda sınanır, sınağın ilqarı Gədəbəydədir. Daşnaqlar yuvası köhünə baş kəndi, söktülər kökündən sökülməz bəndi, Şəhər at belində əldə kəməndi, Koroğlu il qarı Gədəbəydədir. Şəhli talalar, loğman bulaqlar, dağların qoynunda ellər, obalar, İsmətli gözəllər, lala yanaqlar, gözlərin kumarı Gədəbəydədir. TV-nin izləyiciləri, gələn həftənin bu günü görüşmək üzrə salamat qalın. Göyçənin dağları Gədəbəydədir hara. Hər evdə saz səsi zilə köhlənir. Usta daşıqları elə köhlənir. Zəki İslam, Göyçə zilə köhlənir. Göyçənin dağları Gədəbəydədir.